Belə səlif bağlı geyin bak, kapalı geyin, siz yaxşıdır. Bəs evlilikdən söhbət gedir də, və qaynanan baxmır, İbrahim deyil. Qaynanan baxır bu dəqiqə bilirsən. Yəqin ki də. Deyirsən ki, oğlu buradadırsa, qaynanam da baxar da. Bəlkə oğlu buradadır, bəlkə deyil, onu da öyrənərik. Bir dəqiqə, Cavanşir müəllim, mən istəyirəm sizin də diqqətiniz burada olsun, böyük kimi. Bizim anamız da burada, diqqəti burada olsun. Hər aşıq mübariz ailəlidir. Övladı var. Burada subay olan... Gəl bura, gəl burası. Gəl bura. Bu gülü istəyirəm, sən tutasan. Bu gülü kimə vermək istəyirsən? Niyə? Deyir, özümlə aparacaq. Niyə, niyə? Gəlin getdiyim evə aparacaq. Gəlin getdiyin evə. Bək. Mən nəyəm ki, nəyə görə mən çatdım? Qardaş, deyirəm, mənə gözdə bir dənə. Bir dənə gözdə. Hə, mən Türk kimi oğlanam, mən. Boşuq, Türk kimi də qır. Gür ağır deyir, siz saxlayıb. Mən sizə verim. Bir dəqə, bir dəqə. Yox, deyir, gülü saxla. Hə, saxlayın. Ağırdır, deyir, mikrofona danışın. Hə, gül ağırdır ona görə. Bir dəqə. Bu, bir dəqə. Andı, bəli, Axçəmin gölüdür. Lap yaxşı. Demək, bu anı istəyirəm diqqət edəsiniz. Evlilik təklifin kimədir? Buyur, 4 nömrəli kameraya bax və danış. Ay, evlilik elə bir gözəl neymətdir ki, hər kəs, hər bir gəncin başına gəlməlidir. Nüştürtdüm, mən rus dilliyəm, nə fərqi var ki, onsun da. Amma səsi, ifaları mənim qəlbimə xoş gəlir deyə düşündüm. Kimin? Gül kimi oğlanın? Pümhan Piriyev, evlilik təklifin Pümhanadır. İndi evlilik təklifini o eləyəcək, mən eləyəcəm, o sonraya qalacaq. Yox, bura gəlmisənsə. Yox, sadəcə olaraq mahnılarını çox sevdiyimi demək istəyirəm və evlənə də bilərik. Bəli. Niyə də olmasın? Mənim... Evim var. Bir dəqiqə üzr istəyəm Pümhan. Evim var. Valla, məncə onun da var, mənim də var. Yox, sənin var qız. Var, əlbəttə. Razıdır deyəsən bu. Bu razıdır. Deyəm, bir dəqə. Mən indi bu... Otduğum yerdə mən işə saldım. Yox, sən deyirsən ki, ikiyimizi satıb böyük evə gəlir. Bildim, yəni... Qəfildən olan bir şeydir bu. Gəşək qız deyil. Gözəl qız deyil. Ecazkar, maşallah, gözəl. Saçı buru hamısı yerində. Mən nə demək istəyirəm? Bəs böyük hanıdadır bu axsaqqal, bu ağbicək? Bəs deyir, qaynanan baxıb deyə gör, necə topuğumdan gəlir? Yox, mən demək istəyirəm ki, bəs... Bildiyimə görə gedib gələ bilərik də, problem deyil ki, Zaur bizi apara bilər də, mənim də valideynlərim yanına. Burası da, mən nəfə bir dənə, burası xanımda qaş gördüm mən. Nə mənada? Nəsə, haradası qaş mənim cəlb elədi burada, qaş. Bir dənə qaş olmasa. Qaşın nə mənada? Nədə qaş qoyub də bura. Həni qaş olmasa. Söhbət bundan, onu çıxardarsan Pünhana görə. Mən efirdən də gedərəm. Allahım, sevgiyə bax. Sevgiyə bax. Nə deyirsən? Bu evlilik təklifinə, bu... Əziz dəyərli izləyəcilər, bizi izləyən tamaşaçılarımız. Yəni, bu Zaurun oyunudur. Mənim haberim yox. Bir dəqiqə, bir dəqiqə. Yox, dən mən... Qəfildən mən... Bir dəqiqə qulaq az mənə. Ella da, müqənnidir. Neçə yaşı var? Neçə yaşı, yaşınız sənə? Yaşın nə fərqi var ki? Ver mənə bura. Yaşından Cavanşir müəllim düz deyər. Ən azından bir xanımdan bir bəyin 4 yaş, 5 yaş böyük olmalısan da. Yox, yaşını, bir dənə 21 yaşı var, sonra. Ən gözəl, nə o? Sən də 25, 4 yaş fərq var. Bir dənə qulaq var. Mən buradan çıxanak ya, bir dənə qədər ya. Bir dənə əlini belə qoy, belə. Bir dənə gir bura. Gir qoluma, ya özlə. Bir dənə bağzalı ver, bağzalı ver özlə. Bir bağzalı gəlsin. Gəl, gədir, gədir, gədir. Bu kız, o kız, bu kız, o kız, bu kız ne geçerdi?
sen de yavaş yeri. Dedim ay kız yol ver keçi. Dedi oğlan buradan olmaz olmaz. Dedim yolunda kalaram, dedi başkasına yaram. Dedim kurbanın olaram. Dedim benden kurban olmaz olmaz. İki kurban olmaz olmaz. Bu kızın kompleksi yoktu. Üreğinde ne, ağında ne gelirse diyen adamdı. İndi kardeş, sana karşı ciddidir. Bak, Aysel kız tarafıdır, ben oğlan tarafı. Ben yaraşdırdım. Ben hele üzüyü almamışam. Allah razı, bu deyə orada var Cavanşın bir şey istəyir, narahat olmur. Mənə bax, gör nə deyir. Sen hele, nə? Sənin sonu Cavanşın məlim eləyir. Mənə bak, gündə mənə 40 dənə evlilik təklif. Sənə? Hə, Allah haqqı. Eloda. Kim tuttu, tuttu. Kim tut? Kim bitse? Ha, ben birer. Antony Banderas. Ben kimden? Kim? Hansı? Zor ne bu? Ha. Sen kimse? Ben gör. Bir bileliydi. Nasıl? Bir nasıl olanım da olabilir. Elbette yani bu cür maşallah. Kız ben nömrəsini bilmirəm. Ben ne tanıyorum? Yok, öyle değil de. Hemen nömrəsini. Yok, yok, nömrəsini verme. Hayır, beğenmedi. Instagram'da hiç yazışmadı. Hiç öyle yere bile burada en canlı değil. Hala hazırdayım. Gör ne kadar oğlan bu saat benim canlımdan. Efirden izleyir. Sana olabilir. Çok güzel. Bu karşılıklıdır. Bu cür iki güzel ses kovursa gör evlatlarımız ne avazdan okuyacak. Ben deyim, aziz tamaşaçılara deyim ki, evladanı tanıyanlar, tanımayanlar için deyim. Hansı ki sosyal medyada böyle trend olmuştu. Bilir evlaklı, er axtarıram, gezirdi ya. Sen olsa. Sen olsa. Bu oldu. Evlaklı değil ha. Evlada, evlaklı değil. TikTok'ta kabahat sunuştun. Vallahi kaç. TikTok'ta. Yüreğden istemişsin. Öyle bak, ellerin kavuşmasına bak Allah'ım. Ne olur şimdi, tutmalısın. Ellerin kavuşmasına bak. Yani bir tane kulağı az. He yok. Ne? Tanıştığı he. Dost olabiliriz. Çay içebiliriz. Bəli, oturup haradasa. Bir adım atabilirsiniz yani. Bir nətə deyim. Oturup haradasa çay içebiliriz, çörek yiyebiliriz, eylənə biliriz. Ne güzel, diyeceğim? Güzel. Yeter eylənəsən. Güzel yerlerde var değil mi? Meclislerde. Bir tane kulağı az. Gel. Meclis kuraq. Ha kardeş, bir tane kulağı az. Senin minnətin olsun. Yok, ben biz evlada sənə evlaklı tapacağıq. Mən eğlenmeyi sevən adamam. Mən eğlenmeyi sevən adamam. Yani o demək istəyirəm ki, yani var sənə var. Bizim sağlıklı evlaklıdır. Yevlaklıdır nasibaydı. Gel bura görüm sen. Sen git, beğenmedin kızım. Gel bura, gel bura. Yevlaklandı olsa. Ben beğendim. Hiç seni beğenmiyorum. Niye beğenirim? Hadi ya. Ama. Efirden sonra danışarım. Ha, geç otur sen. Efirden sonra. Gel bura kardeş. Ne dere? Gel bura. El ayağa düşüp edin beğendim. Gel bura. Bəs bayağıdan istemirdin, ne oldu? Bir dakika, bak bura ver, bura ver. İstemem, illadan. Bak, yevlaktandı. Koy bunda, buxumunda, yarmında, yaraşıq bunda. Bitti, sen bağladın dəftərini. Sen kitabıya göre, sen kitabın bağlandı. Bitti, getdi, o qatar getdi. Elada. Ne deyirsən bak, adını desin. Əkbər, Əkbər. Əkbərdir, çok güzel. Sənətkar da. Sen istemedin de kardeş, sen ne istiyorsun? İstemedin, otur yerinde, naza koydun. Hansı, Əkbər yoksa Pinhan? Ama fikrini değiştirirsen, sonra değiştirirsen. Yani hanım dediğini zərif, güzel, gönçe bir güldü. Kim düzgün dərərsə ona da nimet olar diye. Allah'ım gördün, almayın. Ama ben derim ki, ne deyirsən?